Hoş gördük değerli izleyiciler. Novruzun ilk çərşənbəsində salamlayırıq sizi. Xalqımıza ruzi bərəkət, sağlamlıq və firavanlıq arzu edirik. Elə yaxın 3 saat ərzində vacib xəbərlər mütəxəssis araşdırmaları ilə qarşınızda olacaq. Beləliklə, İşgüzar səhər efirdədir. Salam Çinar. Sabahın xeyir olsun Rasim, sabahınız xeyir olsun AL24-ün daimi izləyiciləri. Novruzun ilk, yəni su çərşənbəsini yaşayırıq. Hər birinizi əlbəttə ki təbrik edirik. İşgüzar səhərə baxırsınız. Bugündən hava şəraiti də kəskin dəyişəcək. Həm bugün, həm də sabah ehtiyatlı olmaqda fayda var. Çünki qar yağacağı gözlənilir. Bu deməkdir ki, qar özü ilə müəyyən problemlər də gətirəcək. Müzakirə mövzularımıza gəlincə, savadlı kadrların Azərbaycanı tərk etməsinin səbəblərindən danışacağıq. Bundan başqa, dünyanı narahat edən əsas məsələlərdən biri qlobal istiləşmə ilə bağlı mütəxəssislərin şərhləri olacaq. Daha hansı məsələləri diqqətə saxlayacaq, anonslardan öyrənək. Bəli, gəlin anonslara birlikdə nəzər yetirək. Birləşmiş Ştatlarda koronavirus qurbanlarının xatirəsinə bayraqlar bugün endiriləcək. Azərbaycan, Türkiyə və Türkmənistan Xarici İşlər Nazirləri Ankarada üç tərəfli görüş keçirəcək. Bu haqda daha ətraflı danışacaq. Ermənistan müxalifəti bugün Paşinyanın hökumət binasına girişini bağlayacaq. Alimlər dünyaya xəbərdarlıq edir. Bəşəriyyəti dərin ekoloji böhran gözləyir. Ümumdünya Ticarət Təşkilatının üzvlüyü iqtisadiyyatlara nə qazandırır? Qara qızıl bahalaşdı, bitcoin dəyərdən düşməyə başladı. Və bugün Azərbaycanda Novruzun ilk çərşənbəsidir. Elə verilişin ilk saatında da bu haqda danışacaq. Bəli, ümid edək ki, bu Novruz bizim üçün bərəkətli olacaq və ruzi bərəkətli bir bayram yaşayacaq. Və hər zaman biz 2800-dən çox şəhidimizi də xatırlayırıq. Onların xatirəsini də ehtiramla, fəxrlə anırıq. Baxmayaraq ki, İstənilən bayram gəlir, hər zaman biz onları yad edəcəyik və onları unutmayacaq, unutturmayacaq. İndi isə media gündəminə diqqət yetirəcəyik. Həm dünyada, həm ölkəmizdə cərəyan edən ən son hadisələrə xəbərləri sizin diqqətinizə çatdıracaq. Bəli, media gündəminə nəzər yetiririk. Birləşmiş Ştatlarda koronavirusdan ölənlərin sayı 500 mini keçib. Bu münasibətlə ölkədə virus qurbanlarının xatirəsinə bayraqlar 5 günlük endiriləcək. John Hopkins Universitetinin hesabatında belə deyilir. Prezident Joe Biden Ağ Evdəki çıxışı zamanı pandemiyada həyatını itirənlərin sayının 1-ci dünya müharibəsi, 2-ci dünya müharibəsi və Vietnam müharibəsində ölənlərin sayından çox olduğunu da diqqətə çatdırmışdı. Bəli, artıq vəziyyət elə bir hala gəlib ki, ölkədə 5 günlük bayraqlar endiriləcək. Və bildiyim qədərilə ilk dəfə koronavirus qurbanları məhz Birləşmiş Ştatlarda yad olunacaq, onların xatirəsi yad ediləcək. Digər ölkələrdə belə bir hələ hadisə ilə, belə bir xəbərlə qarşılaşmamışıq. Digər bir xəbərə diqqət yetirək. Bugün Ankarada Azərbaycan, Türkiyə və Türkmənistan Xarici İşlər Nazirlərinin üç tərəfli görüşü keçiriləcək. Görüş çərçivəsində Ceyhun Bayramov, Mövlüd Çavuşoğlu və Rəşid Meredov iştirakı ilə həm iki tərəfli, həm də üç tərəfli görüşlər təşkil olunacaq. Elə bu görüşlərdə ölkələr arasındakı münasibətlər və regional proseslərdə əməkdaşlığı daha da inkişaf etdirmək üçün atıla biləcək addımların müzakirə olunması gözlənilir. Bəs Ermənistanda vəziyyət necədir? Bu barədə də istəyərdim ki, tamaşaçılarımızı məlumatlandıraq. Ermənistanın müxalifət yönümlü vətənin qurtuluşu hərəkatı üzvləri paytaxt Yerevandakı etiraz aksiyasını artıq başa çatdırıblar. Hərəkatın nümayəndəsi İşxan Saqaselyan bildirib ki, aksiya bitdi. Məlumatlar var ki, baş nazir Nikol Paşinyan bugün saat 11:30-da hökumət binasına gələcək. Biz girişləri bloklamalıyıq və onu buraxmamalıyıq. Axşam isə mitinqə başlayacaq deyə o qeyd eləyib. Yerevanda Paşinyanın istefası tələbi ilə keçirilən etiraz aksiyasında bir neçə min insan iştirak eləyib. Bəli, artıq aksiyalar ilkin mərhələdə bitdi. Bu deməkdir ki, müəyyən mənada istədiklərinə nail ola bildilər, amma hələ ki Paşinyan hakimiyyətdədir və onun da tərəfdarları var, hətta az deyil. Belə olan halda müxalif yönümlü partiyalar hansı nəticəyə nail ola biləcəklər, bu hələ ki sual altındadır.
Amma maraqlıdır ki, Çınarı indiyə kimi 8-10 minə yaxın müxalif iştirakçıları mitinglər təşkil ediblər. Amma 20-si ümumxalq miting adlandırılmasına baxmayaraq 3 minə yaxın iştirakçı orada oldu və etiraz elədilər. Bu gün də axırda nəhayət ki, bu hökumət binasını bloklamaq və Paşinyanı öz ofisinə, işinə buraxmaq niyyətləri var. Yəqin ki, bu reallaşmayacaq. Mənim fikrimcə reallaşmayacaq, amma hər halda axşama kimi gözləyək. 11:30-dan sonra daha doğrusu artıq biləcəyik ki, dəqiq icazə verəcəklər, yoxsa yox. Və sənin qeyd elədiyin kimi Paşinyanın nüfuzu həmin ölkədə, Ermənistanda nəinki Sarkisyan Köçəryanına çox yüksəkdir. Yəni, bunu da etiraf eləmək lazımdır. Elə dünyada baş verən siyasi xəbərlər fonunda qlobal bazarlarda çox maraqlı trendləri biz müşahidə edirik. Məsələn, neft. Brent markalı neftin aprel futureslərinin qiyməti London birjasında 1,56% bahalaşaraq $66.26 təşkil edib. Son dəfə bu markadan olan neftin qiyməti ötənin yanvarında $66-dan yüksək olmuşdu. WTI markalı neftin eyni vaxt üçün, yəni aprel futureslərinin qiyməti də $61.49 təşkil edib. Deməli, Azərbaycan neftin qiyməti artıq 70-lərə yaxınlaşır. 70-ə yaxınlaşır, amma son günlərdə rekord qiymətlərə yüksələn Bitcoin-in qiymətində isə azalma müşahidə olunur. Bitcoin-in qiyməti 5%-dən çox enib, səhər saatlarında kriptovalyutanın dəyəri $51.2 təşkil edib. Deməli, artıq kriptovalyutalarda da müəyyən proqnozlaşdırılan hallar artıq özünü göstərir. Çünki qeyd edirdilər ki, biz biraz şübhəli yanaşmalıyıq bu məsələlərə. Belə olan halda hər zaman Bitcoin-in qiymətində eniş müşahidə edə bilərik. Artımın səbəbini də əslində bilirdik. Tesla kimi şirkətin sərmayəsini oraya yatırması birdən-birə xaos doğurdu və insanlar sürətli şəkildə Bitcoin-ə maraq göstərməyə başladılar. Amma nəticə ondan ibarətdir ki, artıq Bitcoin-in qiymətində də biz azalma müşahidə edirik 5%-dən çox. Çox düz qeyd elədin, çünki adətən ənəvi və yeni bazarlar, neft və bitcoin bunlar bir-birinə tərs mütənasibdir. Yəni, risklər azalır, neftdə olan maraq artır və əlbəttə ki, bitcoin ikinci dərəcəli olmalıdır. Yeri gəlincə, qızılın qiymətində də biz azalmaları müşahidə edirik. Bəli, əsas və xəbərimiz, sonuncu məlumatımız, bugün Azərbaycanda Novruzun ilk çərşənbəsidir. Bu həftədən su çərşənbəsi ilə Novruz bayramı üçün hazırlıqlar artıq başlayır. Qeyd eləyək ki, martın 2-sində od, martın 9-unda yel çərşənbəsi qeyd olunacaq. Novruzun ilaxır, torpaq çərşənbəsi isə mart ayının 16-sında qeyd olunacaq. Yaz fəsli martın 20-sində bu il saat 13:37-də ölkəmizə qədəm qoyacaq. Həmin gün ölkədə bayram axşamı, martın 21-də isə bayram günü kimi qeyd olunacaq. Yeri gəlmişkən 21-dən 29-una kimi qeyri iş günü hesab olunur və yəqin ki, 5 günlük çalışanlar həmin 9 günlük istirahətdən də yararlana biləcəklər. Təbii ki, bu jurnalistlərə aid deyil böyük ehtimalla. Və sosial şəbəkələrdə nələr yazılır, nələr paylaşılır, bu haqda da sizi məlumatlandırmaq istəyərdik. Təəssüflər olsun ki, dünən sosial şəbəkələrdə paylaşılan məlumatlardan biri bizi çox üzdü. Azərbaycan mədəniyyətinə ağır itki üz verib, Azərbaycan Respublikasının xalq artisti, tanınmış müğənni, prezidentin fərdi təqaüdçüsü Yalçın İmranoğlu Rızazadə fevralın 22-si 81 yaşında vəfat edib. Allah rəhmət etsin sənətçimizə. Allah rəhmət eləsin. Digər xəbərimiz fotojurnalist Reza Deqatidəndir. O, ötən günlərdə ermənilərin viran qoyduğu Kəlbəzər muzeyinin yerləşdiyi ərazinin fotolarını paylaşmışdı. O, bu dəfə həmin tikillərin əvvəlki və hazırki vəziyyətini müqayisəli şəkildə izləyiciləri ilə paylaşıb. Və artıq sosial şəbəkələrdə Justice for Xocalı, Xocalıya ədalət həştəqi ilə postlar paylaşılır. Azərbaycanın sosial şəbəkə trendləri arasında məhz bu həştəq də yer alıb. Sosial şəbəkə istifadəçiləri 1992-ci il 26 fevralda ermənilərin Xocalıda törətdiyi bu qətliamı bütün dünyanın diqqətinə çatdırırlar. Bəli, artıq fevralın 26-sına 3 gün qalıb. Bu deməkdir ki, bütün dünya bu həqiqətləri bir daha xatırlamalıdır. Çünki azərbaycanlılar qətliyama məruz qalıblar. Həmin günləri biz hər il fevralın 26-sında xatırlayırıq. Artıq dünyanın bir çox yerlərində də, hətta Birləşmiş Ştatların 22-yə yaxın ştatında da artıq bu qətliyam qəbul edilib, yəni soyqırımı kimi təsdiqlənib, bəyanat yayımlanıb bununla bağlı.
Bugün eyni zamanda həm erməni qətliamı və vandalizmlə bağlı müzakirələrimiz olacaq və maraqlı qonaqlarımızla bağlı biz söhbətlərimizi eləyəcəyik, müzakirələrimizi aparacaq. İstərdik ki, digər xəbərlərimiz var, onları biz sizin diqqətinizə çatdıraq və verişimizin ilk saatında qeyd olunduğu kimi bugün ölkəmizdə Novruzun ilk çərşənbəsi qeyd olunur və bu barədə biz məlumatları sizin diqqətinizə çatdıracaq və verişimizin birinci saatında daha çox danışacağımız digər mövzu nədir? İbarətdir. Azərbaycandan, ölkəmizdən beyin axını niyə son ötən il ərzində sürətlənib? Bunun səbəbini müzakirə etməyə çalışacaq, mütəxəssislərimizlə danışacaq və eyni zamanda xarici ölkələrdə çalışan, fəaliyyət göstərən gənc alimlərimizlə elə bu ətrafda fikir mübadiləsi aparacaq. Bəli, yeni bir məlumat var, onu da istəyərdim tamaşaçılarımızın diqqətinə çatdıraq. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovu qəbul edəcək və qəbul bugün Türkiyə Prezident Administrasiyasında reallaşacaq. Qeyd edək ki, fevralın 23-də Ankara'da Azərbaycan, Türkiyə və Türkmənistan Xarici İşlər Nazirlərinin 5-ci üç tərəfli görüşü olacaq, yəni bugün. Artıq bu görüşün reallaşması planlaşdırılır. Bir sözlə Ərdoğan da, Rəcəb Tayyib Ərdoğan da Xarici İşlər Naziri Ceyhun Bayramovu qəbul edəcək. Elə yer gəlmişəm, bu xəbərə əlavə olaraq bildirmək istəyərdik. Həm Azərbaycan, Türkiyə, Türkmənistan arasında enerji layihələri ilə bağlı yeni danışıqlar oldu və biz təxminən 2 həftə öncə bu barədə biz söhbətlərimizi apardıq və Azərbaycan Prezidenti ilə Türkiyə Prezidenti arasında onlayn formada razılaşma əldə olundu və bugün həmin razılaşmaların detalları məhz Türkiyədə müzakirə olunacaq və bu razılaşmada da Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın da xüsusi rolu var. Gözləyək hansı danışıqlar, hansı razılaşmalar olacaq və ətraflı biz sizə məlumatı çatdıracaq. Və Gürcüstandan da yeni xəbər var. Gürcüstanın əsas müxalif partiyası olan Vahid Milli Hərəkatın sədri Nika Melia həbs edilib və APA-nın yerli bürosu xəbər verir ki, hüquq mühafizə orqanlarının əməkdaşları partiya sədrinin partiyanın baş ofisində həbs ediblər. Polisin əməliyyat zamanı biber qazı spreyindən istifadə elədiyi də bildirilir. Gürcüstanda da bugünlərdə vəziyyət biraz gərgindir. Və eyni zamanda Gürcüstanla bağlı bir sıra siyasi proseslər davam edir və bununla bağlı gərginlik də artır və yeni hökumət artıq hazırdır və onlar prezident artıq yeni hökuməti, yeni baş naziri ictimaiyyətə təqdim edir. Və APA-nın bir ekskluziv məlumatı var. İstəyərdim ki, elə həmin məlumatı da təqdim edim. Azərbaycanda daha bir məktəb koronavirusa görə bağlanıb. Respublika İncəsənət Gimnaziyasında 8 müəllim və bir neçə şagirdin COVID-19 testi müsbət çıxıb. Bu səbəbdən məktəbdə əyani tədris prosesi müvəqqəti olaraq dayandırılıb. Məktəbin fəaliyyəti 14 günlük müddətinə təxirə salınıb və dərslərin distant formada tədris olunması qərara alınıb. Deməli, daha bir məktəb artıq COVID-19 səbəbindən bağlanılıb. Əslində, belə düşünürəm ki, gün keçdikcə hər gün bir məktəbin bağlanması ilə bağlı xəbərlər eşidirik. Çox çətin vəziyyətə gəlib çıxa bilər bu hal. Bəli, bu narahat doğuran bir məsələdir. Sosial şəbəkələrdə biz hər gün izləyirik, diqqət yetiririk və bu elə hesab edirlər ki, bundan sonra hətta mart ayının birindən məktəblər bağlanır deyə valideynlərinin və tələbələrin, şagirdlərin çox nigarançılığı var. Amma yeri gəlmişən Təhsil Nazirliyi sonuncu dəfə məlumat yaydı ki, belə bir xəbər yalnız şayədir, məktəblər öz fəaliyyətini davam etdirəcək. Bəli, məktəblər hələ ki öz fəaliyyətini davam etdirəcək. Rəsim, az öncə biz anonsunu etdik ki, bugün artıq Novruzun ilk çərşənbəsidir, su çərşənbəsidir. Müəyyən inanclar var, su çərşənbəsinin tarixi var. Yəni, hansı tarixə əsaslanır? Bu, nə üçün belə bir qərar verilir ki, su çərşənbəsi olmalıdır? Yəni, bir sözlə biz çalışacaq ki, həm bunun tarixini araşdıraq, həm insanların inancları ilə bağlı müəyyən məsələlərə də aydınlıq gətirək. Folklorşünas İlhamə Qəsəbova bizimlə bağlantıdadır. İlhamə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Xoş gördük. Salamlayırıq sizə, Ərbimdət xanım. Çox sağ olun. İlhamə xanım, buyurun. İlk olaraq təbii ki, istəyərdik ki, su çərşənbəsinin tarixi ilə bağlı bizi biraz məlumatlandırasınız. İnsanların inancları, bu inanclar nəyə əsaslanır, bu barədə bizə məlumat verərdiniz. Novruz bayramı xalqımızın milli mənəvi bayramı olduğu kimi, həm də Azərbaycan xalqının demək olar ki, bir simvoluna çevrilmişdir. Biz bu bayramı bütün bayramların şahı hesab edirik. Daha çox gözlədiyimiz və sevdiyimiz
Novruz bayramıdır. Artık siz de bilirsiniz ki fevral ayının 21'inden boz ay girip ve mart ayının 21'ine kadar bu devam edecek. Boz ayında biz hem kışın son günlerini yaşayırıq, hem de ilin ilk ayını hesap edirik. Yani il üstüne tatil verilecek. Ve bu boz ayını 4 çarşamba daxildir. 4 çarşambalardan birincisi su çarşambasıdır. Yani bu hem köhne ilin sonu, yeni ilin tazelenmesi, yenilenmesidir. Su ile bağlı siz bilirsiniz ki su temizliktir, su paklıktır, su xoşbəxtlikdir, su saflıqdır. Biz uzaq yola gedənlərimizin arxasınca su atırıq. Qızlarımız ata evindən çıxanda arxasınca su atırıq ki, getdikləri yol aydınlıq olsun. Və bunlarla yanaşı həm də su bir dirilikdir. Su torpağın da oyanışı deməkdir. Və ilk çərşənbəmiz su çərşənbəsi olduğu üçün bu çərşənbədən bir neçə gün öncə artıq ailələrdə qadınlarımız təmizlik işlərinə başlayırlar. Kişilərimiz çöldə, bağda, bağatda torpağın oyanması ilə bağlı kənd təsərrüfatından məşğul olurlar. Təmizlik işləri həm çöldə, həm evdə, həm xaricdə, həm daxildə demək olar keçirilir. Və bu çərşənbədə nənələrimiz bulaq başına gedər, ilk çərşənbə suyunu dan yeri sökülməmiş gətirərlər və o sudan həm evdə çay kimi istifadə edərlər, uşaqlarımıza içizdirərlər və bu suyun da ruzusu, bərəkəti, öz aydınlığı, öz ifadəsidir. Əslində su ilə bağlı bizim mifik mətnlərimizdə çox böyük yer ayrılıb. Elə buna görə də su xeyir dua kimi biz qəbul edirik. Biz suyu inanc kimi qəbul etmişik. Bu suda məsələn biz suyun mələklərinə and içirik, su verənə nənən baban ölənlərin ehsanı olsun deyirik. Su çərşənbəsi bizim ilk çərşənbəmizdir. Deyilənə görə, inanclara görə bu çərşənbəni necə gözəl qarşılayarsansa növbəti ilə qədər bir il boyunca süfrən o qədər gözəl açıq olar. İnsanların üzü daha çox güləriz olmalıdır. İnsanlar sevinc içinde yaşayırlar təbii ki. Və su çərşənbəsi ümumiyyətlə bizim Novruz bayramındakı o 4 çərşənbənin başlanğıcıdır. Amma İlhami xanım, eyni zamanda inanclara görə bugünkü çərşənbə, su çərşənbəsini qara çərşənbə, gül çərşənbə, gözəl çərşənbə və sair adlarla da Tabii ki, adlandırırlar. Bunun əsas adlandırma o bölgelere göre adlandırma var, haklı olarak deyirsiniz. Her bir bölgenin özünün inancına göre bütün çarşembelerimizin adında değişiklik var. Ama ilk çarşembe asla ve asla hiç vakit kara çarşembe kimi adlandırılmaz. Çünkü biz torpaq çarşembesinde qəbir üstüne çıkırıq ve bunu kara çarşembe kimi kabul edirik. Bilirsiniz, halk ve halkın yarattığı folkloru hiç kimse değişe bilmir. Tədqiqatçılar elə bir məqamda folklordan istifadə edir, bəhrələnəndə de halkın inanclarından istifadə edir. Tabii ki bu baxımdan yanaşır, ama siz dediğiniz kimi adlandırmalar olsa belə bu çərşənbəmiz sıralamasıyla su çərşənbəsidir ve ikinci çərşənbəmiz ot çərşənbəsi, üçüncü çərşənbəmiz torpaq, dördüncü çərşənbəmiz yel çərşənbəsidir ve bu çərşənbələrin adına uygun olarak yine değişiklikler var. Bilirsiniz, bizim çok değerli bir hanımımız Əzizə Cəfərzadənin de hatırelerinin birinde öz atası hakkında güzel bir fikir yazanda deyir ki, atam elə bak bu çərşənbələrin adının sıralanmasını su, ot, torpaq ve yel çərşənbəsi olarak qeyd edirdi. İlhamə xanım, inanclar var. Masaya hansı məhsulları qoysanız sizə uğur gətirər, ruzi bərəkət gətirər. Biz su çərşənbəsində öz masamıza hansı məhsulları qoymalıyıq ki, ilimiz daha uğurlu keçsin, təbii ki, inanclara görə. İnanclara göre önce biz artık bir iki üç gün bundan önceden de semenlerimizi köyertmeye başlayırız, torpağa ekirik. Ve su çərşənbəsinin elə adı ilə də bağlı su çərşənbəsində süfrəmizə su qoyulur mütləqdir. Ama ocaklarımız yandırılır. Bazen bu çərşənbəni çok da elə önemli qeyd etmir ailələrimiz. Ne mənada önemli qeyd etmir? Yani çok zengin bərbəzəkli süfrələrdən istifadə etmirlər. Biz bilirsiniz ki, daha çok ilahı çərşənbəni, dördüncü çərşənbəni yüksək səviyyədə qeyd edirik. Ama bu çərşənbədə de mütləq insanlarımız süfrələrinə çərşənbənin adı ilə bağlı su qoyurlar. Təbii ki, süfrəmizdə şirniyyatlar olur. Evimizdə heç vaxt yersiz söhbətlər etmirik. Hər bir insanın üzü gülər olmalıdır. Və süfrəmizdə çörək, duz,
mütləq olur ki, onlar ruzi bərəkətdir. İlin sonuna qədər süfrəmizə zənginlik olsun. Uğursuzluq gətirər su çərşənbəsində. Evet. Nəyə etmək olmaz inanclara görə? İnanclara görə su çərşənbəsində, ümumiyyətlə bütün çərşənbələrdə qarğış etmək olmaz. Uşaqları çox ağlatmaq olmaz. Çərşənbədə bir-birinə xəstəlik barədə danışmaq olmaz. Ümumiyyətlə, Novruz bayramının bir gözəl ab-havası ondandır ki, insanlarımız ən belə pis vəziyyətdə xəstə olsa belə özlərini daha gümrah hiss edirlərmiş kimi göstərirlər. Çünki ili xəstə kimi keçmək istəmirlər. İnsanlar borc vermirlər bu çərşənbələrdə. Evdən çörək vermirlər. Qapıya kimsə gəlib olur kənd yerlərindəki su istəyirlər, o suyu vermirlər ki, bizim evimizin ruzusu başqa evə daşınmasın deyə. Təşəkkür edirik İlhamə xanım, minnətdarıq sizə. Dəyərli fikirlərinizə görə, bəli, su çərşənbəsində bu bağlı müxtəlif inanclar var. Onlardan biri də lal suyun üzərindən keçmək olmaz. Çinara, bu inanclar nədən yaranıb, nə üçün yaranıb, nə vaxtdan yaranıb, doğrusu bunu deyə bilmərəm. Çünki müxtəlif mütəxəssislər bu haqda fərqli fikirlərə sahibdirlər. Amma bugün hər kəsdə bir pozitivliyi biz müşahidə edirik. Yəni, yazın gəlir ki, bizi daha çox pozitiv edir. Təbiətdə bir oyanışı görürük və bugün də biz elə işə gələrkən o günəşi, o yaz ab havasını gördük və ona görə də şəxsən mənim özüm bugün mənim üçün bu ay Novruz bayramı ərəfəsi və bu çərşənbədə ən gözəl bayramlardan biridir. Baxmayaraq ki, rəsim bugün və sabah artıq ilin ən sərt günləri keçəcək, bilirik ki, soyuq olacaq və qar yağacaq, yollar buz bağlayacaq, digər tərəfdən isə çərşənbə var. Əslində, Novruzun gəlişi elə özünü belə göstərir. Amma yaz gəlir və həmin qar çovğun, uzunmüddətli getməyəcək yəqin ki, bununla bağlı elə Ekoloji və Təbii Sərvətlər Nazirliyi elə mütəxəssisləri də qeyd edib. İki gün ərzində səhv edəmirəmsə davam edəcək. Bəli, bugün və sabah ərzində soyuq hava şəraiti olacaq və yollar buz bağlayacaq, qar yağacaq. Bununla bağlı artıq xəbərdarlıq edilib, həm sürücülərin məlumatı olsun, həm də ki, təbii ki, vətəndaşlarımızın məlumatı olsun ki, evdən çıxarkən xüsusilə də buna diqqət yetirsinlər. Və istəyirik digər mövzumuzla bağlı müzakirələrimizi aparaq və ekspertlərimizlə danışaq. Elə 2020-ci ilin gözləntilərinə görə, ümumiyyətlə, son 10 ilə biz diqqət yetirsək, ölkəmizdən beyin axını sürətlənib. Yəni, savadlı, bacarıqlı, gənc kadrlar, alimlərimiz daha çox xarici ölkələrə üz tutublar. Bunun səbəbi nədir? Niyə məhz həmin inkişaf etmiş ölkələr Azərbaycan alimlərini daha çox dəyərləndirirlər, nəinki ölkəmizdə. Bunun istəyərdik səbəblər, problemlər və həmin alimlərin ölkəmizə daha çox dəstək olması ilə bağlı istəyərdik ki, danışaq. Yəqin ki, bizim ekspertlərimiz olacaq bu barədə bir söhbətimizi. Bəli, əsas məsələ ondan ibarətdir ki, Rasim, əslində məsələ təkcə mütəxəssislərin getməyindən başlamır. Hətta tələbələrin belə artıq bakalavru bitirən tələbələr magistratura üçün üz tuturlar xaricədə. Sonra isə orada iş tapırlar və qalırlar. Yaxud da Azərbaycanda kifayət qədər müxtəlif sahələrin mütəxəssisi olan şəxslər xaricə üz tuturlar və orada işləməyə başlayırlar. Təbii ki, imkanlar daha artıq ola bilər, yəni şərait daha üstün ola bilər. Bu barədə ekspertimiz danışacaq. Ekspertimiz Elçin Rəşidov, əgər bizimlə bağlantıdadırsa, hələ ki... İstərdik, Mirəli Mahmudzadə ilə əlaqə quraq. İlkin olaraq Kanada təcrübəsini də öyrənək, daha sonra isə Elçin bəylə də müzakirə edərik. Bəli, Mirəli bəy, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi Azərbaycandan, ARB24 kanalından. Hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Bütün əziz Azərbaycanımızın sabahı xeyir olsun. Kanadadan bizi izləyənlərə isə axşamınız xeyir deyirəm. Biz sizə sabahınız xeyir deyirik. Mirəli bəy, bilmək istəyərdik ki, daha doğrusu 2020-ci il elə bu vətən müharibəsi də onu göstərdi ki, xarici ölkələrdə çalışan, fəaliyyət göstərən bizim soydaşlarımızı Azərbaycan reallıqlarını dünyaya çatdırmasına çox böyük rolu oldu. Və bu da sizlərdən asılı idi birbaşa. Amma eyni zamanda nəyə təəssüflənirik? Deyək ki, siz və yaxud da digər bizim mütəxəssislərimiz, soydaşlarımız və alimlərimiz bir sıra ölkələrdə və daha çox Kanadaya üz tuturlar. Səbəbi nədir? İstəyərdik sizlə ilk olaraq söhbətimizi eləyək. Buyurun. İlk öncə icazə verin sizə minnətdarlığımı bildirim ki, həqiqətən çox aktual bir mövzuya toxunursunuz.
Ümumiyyətlə, beyin köçü bu zaman zaman biz tarixə nəzər yetirsək bunun şahidi ola bilərik ki, məhz 1492-ci ildən hətta İspaniyada bir qrup Yəhudi əsilli insanların Osmanlı İmparatorluğuna sığındığını görmüşük və Osmanlı İmparatorluğu da bu insanlarda güclü, belə deyək də, ticari bacarıqların, ticarətin güclü olduğunu seziblər və onların təcrübələrindən yararlanıblar. Zaman zaman bu köçlər mümkün olmuşdur. Hal-hazırda bu əslində müəyyən səbəblərdən də olur ki, belə ki, burada iqtisadi faktorlar var, burada siyasi faktorlar var, coğrafi şəraitdən asılıdır. Eləcə burada professionalizm biz onu müqayisə eləyə bilərik ki, məsələn, insanların bir çoxu öz gələcəklərini daha professional bir mühitdə qurmaq üçün köç edirlər qürbətə, fərqli ölkələrə. Amma bunun birbaşa səbəbini mən onda görürəm ki, həqiqətən insanlarda bu iqtisadi duruma dayanır. Əsasən də Qərbi Avropa ölkələrinə, Amerikaya, Kanadaya köçlər baş alıb. Amma bu birbaşa onunla əlaqəlidir. Xeyr, bu birbaşa deyərdim ki, xarici ölkələrin adını qeyd etdiyim ölkələrdə olan proqramlardan gənclərə ayırdığı, miqrantlara ayırdığı imkanlarla da əlaqəlidir. Belə ki, Kanadanın özünü misal göstərə bilərik ki, Kanadada Manitoba, Saskatchewan kimi əyalətlərdə nominasiya proqramları var. Kanadada Express Entry proqramı var ki, ingilis dili potensialı olan, iş təcrübəsi olan, ali təhsili olan gənclər gəlib burada yaşaya bilirlər. Çox rahatlıqla buradan ortalama izin alırlar və öz həyatlarını, gələcək kariyerlarını burada qura bilirlər. Biz bunun qarşısını ala bilərik mi? Belə bir ümumiyyətlə ingilis dilində belə bir bu beyin axınına əlaqədar bir deyim var, deyir brain drain. Biz onu necə change eləyək ki, olsun brain gain. Yəni biz beyin axınını necə beyin qazancına əvəzləyə bilərik? Beyin qazancı biz artıq getmişlərə getmə deyə bilmərik. Çünki onlar artıq öz qarşılarına bir məqsədlərini qoyublar. Biz onlardan necə istifadə eləyə bilərik? Bunun üzərində daha çox fikirləşmək olar. Məsəl üçün, mən sizə Hindistandan misal gətirə bilərəm ki, Hindistanda 5 il öncə, 10 il öncə gənclər çıxıblar və IT sektorunda hal-hazırda öz ölkələri üçün ciddi faydaları var. Biz həmin insanlardan, öz soydaşlarımızdan, eləcə də mən özüm qürbətdə yaşayıram, necə yararlanmaq onlar təcrübələrdən əsasən, təcrübələr paylaşıldıqca biz öz ölkəmizdə də bu beyin axınının gedişinin deyil də öz ölkəmizdə inkişafını belə deyək də, öz sahə, həmin kadranın sahələr üzrə inkişafına biz şərait yarada bilərik. Məsəl üçün, Google-un CEO-su Sundar Pichai öz ölkəsində çox böyük uğurlara hal-hazırda imza atır. O insan öz ölkəsində, məsəl üçün, qatar stansiyalarından tutulmuş avtobus dayanacaqlarına kimi internetini orada bərpa eləyib ki, orada internet var. Mən qısa bir, belə deyək də, statistik xatırlatma etmək istəyərdim ki, təsəvvür eləyin, dünyada 2020-ci ili biz koronavirus ili kimi belə deyək də, qeyd etdik. Bu ildə Birləşmiş Millətlər Təşkilatının statistikasına əsasən 261 milyon ortalama bu dünya əhalisinin 3,6% deməkdir ki, dünyada miqrantlar var və onlar da üz tuturlar qürbətə, xaricə, əsas da Qərbi Avropaya və digər ölkələrə. Ona görə miqrasiya zaman zaman olub, indi də bizim ölkədə də artıq bu, Kanada kimi ölkələrə də bu bizim ölkədən axının təxmini 2016-cı illərə təsadüf etdiyini mən vurğulaya bilərəm. Təşəkkür edirik. İstəyərdim ki, müzakirəmizə iqtisadçı Elçin Rəşidov da qoşulsun və o da bizə bu məsələnin digər tərəflərindən danışsın. Yəni, öz fikrini bildirsin. Əslində, bu köçün beyin axınının səbəbi nələrdir? Elçin bəy, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Hoş geldin. Sabahınız xeyir.
Ve Elçin Bey, bilirik ki Azərbaycanda əslində mütəxəssislər çoxdur. Amma ixtisaslaşmış mütəxəssislər müəyyən sahələr üzrə əslində azdır. Ve ixtisaslaşmış mütəxəssislər daha çox xarici ölkələrə, Avropaya üst tuturlar. Yaxud da biz görürük ki, məsələn, Kanada'ya gedirlər. Ən çox gedmək şansları olan ölkələrə üst tuturlar. Bunun səbəbi nələrdir və bunun qarşısını necə ala bilərik? Yəni, belə deyim də, necə bir şərait yarada bilərik ki, onlara xarici ölkələrə üst tutmasınlar? Beyin axınının, beyin köçünün deyək ki, əsas səbəbi olan bir neçə əsas faktor var bütün dünyada, o cümlədən bu Azərbaycan üçün də keçərlidir. Onlardan biri təhsildir. İnsanlar yaxşı təhsil dalınca gedirlər, yəni bakalavr, magistr, hətta təhsilin daha yüksək pillələrin ardınca xarici köçürlər. Yəni bəzən xarici təhsil dalınca gedib qayıtmaya bilirlər və bu beyin köçünə əsas səbəb olan amillərdən biridir. Digəri iş dalınca gedirlər və bir də Azərbaycan üçün xüsusi belə bir ayrıca bir səbəb də var. Bu neft ölkələri üçün səbəbdir. Çox inkişaf etməmiş, yəni bu neft ölkələrində, neft istehsal ölkələrində neft şirkətlərində çox güclü kadrlar yetişir. Yəni kadrlar təkcə universitetlərdə yetişmir, həm də şirkətlərdə təlimlər və s. iş prosesində yetişə bilir və bu cür yaxşı yetişmiş kadrlar axa bilir. Ölkədən başqa neft şirkətlərinə axa bilir. Yəni Azərbaycanda da biz baxsaq, ətrafımızda çoxlu belə mühəndis və digər kadrlar tapa bilirik ki, sırf neft şirkətləri vasitəsilə axır. Xüsusən də neft istehsalı azaldıqca bu cür axın kütləvləşməsini gələcəkdə proqnoz etmək olar. Yəni, mən düşünürəm ki, problem var. Əslində, problem aktualdır və ona görə də dövlət tərəfindən, istər siyasət formasında, istər qanun formasında və proqramlar formasında bunun qarşısını alınması lazımdır. Yəni, problemin qarşısını alınması lazımdır. Çünki istənilən ölkənin gələcəyi, onun gələcək əhalisinin intellektindən çox asılıdır. Yəni, ölkənin iqtisadiyyatı da bundan asılıdır, sosial durumu da asılıdır. Bir də biz belə baxmalıyıq ki, bu intellekti yüksək olan insanlar hansılar ki, ölkədən köçür. Birinci ondaya ki, beyin köçü istənilən iş dalınca gedən insanların köçü beyin köçü deyil. Misal üçün, nümunə üçün Rusiyaya, Azərbaycandan və digər MDB ölkələrindən köç var. Amma heç vaxt bunu beyin köçü adlandırmırlar. Ənənəvi olaraq, yəni ən tipik nümunə ABŞ-a dünyanın hər yerindən beyin köçü. Bax, bunu beyin köçü adlandırırlar. Çünki ABŞ öz müəyyən siyasətləri və proqramları vasitəsilə yalnız yüksək intellektli deyək ki, bu adamların köçməsindən daha çox şərait yaradır və nəticədə ora köçənlərin tərkibində belə yüksək intellektlilər daha çox olur. Yəni, beyin köçü intellektin köçü deməkdir. Bax, yəni, istər təhsillə bağlı, istər əmək, deyək ki, bu sahib bazarını tənzimləyən qurumlarımız olsun və bu sahədə siyasət və qanunlar olsun və proqramlar olsun, bu cür məsələləri nəzərə almalıdır. Mən sizə nümunə üçün deyim ki, Avropa İttifaqında hər hansı bir yeni siyasət, hər hansı bir yeni qanun və proqram qəbul edildi, onun bir neçə məsələ üzrə təsiri öyrənilir. Bunlar iqtisadiyyata təsiridir, yəni iqtisadiyyatı böyüdür, kiçildir, məşğuliyyətə təsiridir, ətraf mühitə təsiridir və bir də beyin köçünə təsiridir. Həm Avropadan kənara, həm də Avropanın daxilində beyin köçü orada problem üçün qoyulubdur. Hesab edir ki, Şərqi Avropa ölkələrinə, Qərbi Avropa ölkələrinə beyin köçü var və Avropa İttifaqında əslində sərhədlərin aradan götürülməsi beyin köçünü biraz da sürətləndirir. Ona görə sırf Avropa İttifaqının daxilində bunun qarşısını alan proqramlar var. Eyni proqramlar bizdə də qəbul olunmalıdır. Mən hesab edirəm ki, eyni proqramlar bizdə də sırf Azərbaycandan beyin köçünü qarşısını almalıdır. Çünki beyni intellekti yüksək olan insanlara bizim təhsil sektorunda və əmək bazarında yüksək investisiya qoyulubdur. Onlar həm də köçəndə özü ilə bu investisiyadakı xarici daşımış olurlar. Təşəkkür edirik. Yəqin ki, bununla bağlı Mirəli bəyin də öz fikirləri var. Xüsusilə də Elçin bəy söylüyür ki, müəyyən addımlar atmaqla əslində beyin köçünün qarşısını almaq olar. Amma siz az öncə də qeyd etdiniz ki, burada müxtəlif faktorlar var. Məsələn, iqtisadi faktorlar var, belə deyim, müəyyən sosial faktorlar var. Sizin fikrinizcə, müəyyən addımlar atmaqla biz bu beyin köçünün qarşısını ala bilərikmi? Mən bayaq da vurguladım, bəli, beyin köçünün qarşısını almaq mümkündür, təbii ki. Beyin köçünün, bir daha qaydaq, necə beyin köçünün yəni qarşısını almaqda biz cəhd göstərə bilərik. Təhsil və səhiyyə sistemi yaxşı olmalıdır. Məsəl üçün, bir kadrdır bu şəxs, bir şəxs deyək ki, kadrdır və öz karyerasını
Almanya'da gelir qurumağa. Bunun səbəbi nədir? Bunun səbəbi təbii ki, birincisi onun aldığı məvacibdir. Maaşlar Avropa ilə, Qərbi Avropa ilə, Amerika, Kanada ilə müqayisədə təəssüf olsun ki, Azərbaycanda əmək haqqı aşağıdır. Bu birinci səbəbdir. İkinci bir səbəb orada məsəl üçün sığorta sistemi ola bilər. Məsəl üçün sığorta sistemi mütləq yaradılmalıdır ölkədə və bu insan öz övladı dünyaya göz açarkən istəyir ki, övladı yaxşı bir belə deyək, təhsilli bir gələcəyə bir təhsilli gənclik olsun. Ona görə birinci növbədə biz təhsilə, səhiyyəyə, sığorta sisteminə ciddi diqqət yetirməliyik. Hətta mən deyə bilərəm ki, bəzi insanlar var ki, bütün hər şeyi əladır və bu insanlar sırf olaraq, məsəl üçün qısa bir, primitiv bir misal alayım ki, bu insanlar deyir ki, parklar çox azdır, təbiət zəifdir. Azərbaycanda çirklənmə Avropa ilə mi, Kanada ilə müqayisədə daha çoxdur. Ona görə mən istəmirəm ki, mənim övladım, mənim özüm bir çirklənmiş bir cəmiyyətdə belə böyüyək, yaşayaq. Son olaraq da bir misalı da bildirim ki, təəssüflər olsun ki, bizim ölkədə belə deyək də, universiteti bitirmiş 4-cü kurs tələbəsi gedib hər hansı bir restoranda yəni ofisiant işləyir, gedib hər hansı bir taksi xidmətlərində çalışır. Bu cür olmamalıdır. Universiteti bitirmiş gənc bilməlidir ki, artıq o praktikaya getdiyi şirkətdən ya müəyyən təkliflər alacaq, ya da ona bir imkanlar yaradılmalıdır ki, bu gənclik artıq bir növ beyindir, düşünən beyindir. Bunu biz hər zaman dəyərləndirməliyik. Amma əgər beyin köçü artıq olubsa və artıq bu davam da etməkdədir, biz düşünməliyik ki, bunlardan necə yararlana bilərik? Məsəl üçün, deyək, üç dost çıxıb ölkədən və bir dost Azərbaycandadır. O Azərbaycana, o yaşadığı ölkələrdən, fərqli ölkələrdən ya biznes sahəsini mi, ya IT sahəsini mi, ya ümumiyyətlə hər hansı bir iqtisadi bir sahə olsun, ya biznes sahəsi olsun, necə inkişaf etdirməyin yollarını onlardan soruşmaq olar və bu bir növdə dayanır, yenə deyirəm, münasibətlərə, maksimum dərəcədə Avropada olan kadrlarımızdan, potensiallı düşünən beyinlərimizdən daimi ölkənin də, eləcə də rəhbər şəxslərin də əlaqəsi olmalıdır. Elçin bəy, istərdik sizdən soruşaq. Əslində, Mirəli bəy, bütün problemləri, əslində bizim gənclərimizin, mütəxəssislərimizin xarici ölkələrə köç etməsi səbəbini izah elədi. Və əsas orada qeyd elədi ki, və eyni zamanda həm bəzi ölkələr xarici ölkələrdə çalışan həmin ölkənin vətəndaşlarından bağlı bir düşünürlər. Deməli, Azərbaycanda bu sahədə də bir problem var. Amma Elçin müəllim, sizcə təkcə köçün qarşısını almaq, qadağalarla bu problemi həll eləmək mümkün olmayacaq axı. Haqlısınız. Əslində bu köç biraz daha çox bir balaca geniş məsələdir. Mirəli bəy də qeyd elədi. Yəni təkcə iqtisadi səbəblərdən köçmürlər, amma iqtisadi səbəb də onun arxasında durur. Qeyd elədi ki, əmək haqqı aşağıdır. Eyni zamanda bu intellekti yüksək olan insanları həm də mühit amillərinə çox həssas olurlar. Onlar öz ətrafında daha çox insan haqları görmək istəyirlər. Daha çox deyək ki, bu təbiət barədə, parklar barədə qeyd elədi. Onların başqa ehtiyacları olur. Yəni onların sosial ehtiyacları bu Maslow'un məşhur piramidasında daha yüksəkdə durur və onların ehtiyacları daha genişdir, daha çeşitlidir və cəmiyyət və deyək ki, həmin o ehtiyacları qarşılaya bilməlidir. Əgər qarşılaya bilmirsə, onlar bir cəmiyyətdən başqa cəmiyyətə köçməyə meyilli olurlar. Amma siz haqlısınız, təkcə bunun qadağalarla mümkün deyil. SSRİ vaxtında beyin köçü Sovetlər vaxtında sırf qadağalarla idi. İnsanlar xaricə köçə bilmirdilər. Ona görə SSRİ-də olan bütün beyinlər SSRİ-də qalmışdı. Sovetlər dağılan kimi Rusiyadan beynin böyük bir hissəsi ABŞ-a köçdü, bir hissəsi İsrailə köçdü və sair ölkələrə köçdü. O cümlədən də Azərbaycandan. Amma indi bu mümkün deyil. Hal-hazırda bu mümkün deyil. Baxmaq lazımdır hökumətin və ümumiyyətlə dövlətin proqramlarında ehtiyatlı olmaq lazımdır. Məsələn, bizdə çox məşhur, populyar belə bir proqram var. Neft fondu tərəfindən maliyyələşdirilən bu 2007-2015-ci illərdə xaricdə təhsil proqramı var idi. Bu, mən hesab edirəm ki, beyin köçünün biz mənşə ölkəyik, yəni beyni biz istehsal edirik, başqa ölkəyə köçür. Mənşə ölkə tərəfindən
maliyyələşdirilməsidir. Habelə bizdə dövlət universitetlərində xarici dildə təhsil var. O cümlədən ingilisində təhsil var. Burada dövlət sanki burada beyin köçünü katalizasiya etmiş olur. Çünki ingilis dilini bilmək o beyin köçünü asanlaşdırır. Adətən Mirəli bəy də qeyd elədi, bu brain gain, bu ABŞ bu brain gain edən ölkələrdir, yəni daha çox intellekti cəlb edən ölkələrdəndir və bu o cür ölkələr belə bunda maraqlı olur, amma beyin köçünün mənşə ölkələri bu cür məsələlərdə maraqlı olmalı deyil. Yəni bu cür nəticəsi düşünülməmiş siyasət və proqramlar əksinə effekt verə bilir. Yəni dövlət maliyyəsi zərərli nəticələr vermək üçün xərclənir və dövlət özünə zərərli fəaliyyətlərlə məşğul olur. Bu əgər belə bir şeylər edirsə. Bir şey də qeyd edim. Beyin köçü həm bir ölkədən başqa ölkəyə, misal üçün Avropanın bir ölkəsindən, deyək ki, Rusiyadan, Belarusdan, ABŞ-a və yaxud Azərbaycandan, deyək ki, Avropaya ABŞ olmur. Həm də beyin köçü, indi müasir, deyək ki, bu araşdırmalar göstərir ki, bizim dünyada, bu haqq dünyasında da beyin köçü var. Hətta ABŞ-ın özündə, deyək ki, bu baxırlar ki, intellekti yüksək olan insanların nəsil artırma qabiliyyəti, nəsil artırması aşağıdır. Və intellekti aşağı olan deyək ki, ailələrin nəsil artırması daha yüksəkdir. Bax, bunun da deyək ki, bir balaca tarazlayan proqramlar qəbul olunur. Bunun da tarazlayan proqramlar qəbul olunur. Mən düşünürəm ki, belə proqramlar Azərbaycan üçün əsasdır. Adətən bunun səbəbləri də var. Hesab edirlər ki, kim ki öz təhsilində daha çox vaxt ayırır, daha çox illərini bura sərf edir, onlar gec evlənirlər və bəzən heç evlənmirlər və s. Yəni bu cür belə səbəblər var. Və bunun qarşısını almaq üçün müəyyən proqramlar onların deyək ki, onlar üçün xüsusi güzəşlər və s. dünya təcrübəsində var. Belə proqramlar əslində, yəqin tarixdən bilirsiniz, İkinci Dünya Müharibəsindən öncə bu Avropada çox yayılmışdı. Xüsusən də Nordik ölkələrdə bu proqramlar dövlət səviyyəsində qəbul olunmuşdu. İkinci Dünya Müharibəsindən sonra burada bir ilkçi elementlər göründürlər və hesab edirlər ki, bunu təbiətin ixtiyarına buraxmaq lazımdır. Son vaxtlar, yəni 21-ci əsrdə bu yenidən bəzi ölkələrdə populyarlaşmağa başlayıbdır. İndi ola bilsin ki, Azərbaycan üçün hələ bu tezdir. Biz daha çox digər ölkələrin nümunələrini götürüb özümüzdə tədqiq edirik. Amma ən azından Azərbaycandan deyək ki, bu başqa ölkələrə bu beyin köçünü təşviq edən proqramları saxlamaq və onu əksinə geri qaytaran proqramları tədqiq etmək mümkündür. Təşəkkür edirik. Çox sağ olun Elçin bəy və Mirəli bəy. Hər ikinizə minnətdarıq, dəyərli fikirlərinizi bizimlə paylaşdığınız üçün. Və növbəti bir xəbərə keçək, daha doğrusu növbəti bir müzakirəyə keçək. Bilirik ki, Ermənistanda fəaliyyət göstərən Rusiyanın 102-ci hərbi bazasının Ermənistanın şərqinə köçülməsi ilə bağlı məsələlər mətbuatın gündəmindədir. Görək əslində bu, belə deyim, qərarın atılmasını, bu qərarın verilməsinin səbəbləri nələrdir? Bu barədə araşdırmaçı jurnalist Elçin Aloğlu bizə məlumat verəcək. Elçin bəy, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Elçin bəy. Elçin bəy, ilkin olaraq təbii ki, məlumatı qısa şəkildə çatdırdıq. Gümrüdəki hərbi bazanın bir hissəsi Ermənistanın şərqinə köçürülür. Bu o deməkdir ki, Ermənistanın şərqi Qarabağla sərhəddir. Belə olan halda Ermənistan müəyyən revanş hissinə düşərsə, həmin hərbi bazadan müdaxilələrin olması müzakirə mövzusu ola bilərmi? Təşəkkür edirəm. Bu iddialar Ermənistanda səslənir. Səbəb Ermənistanın müdafiə naziri və Rəşad Karapinyanın Rusiyanın RIA Novosti informasiya agentliyinə verdiyi geniş müsahibəsidir. Ermənilər də həmişəki kimi mənasız və yersiz ekstaza düşərək bildiriblər ki, bəs Rusiya Silahlı Qüvvələrinin Gümrü şəhərindəki 102-ci bazasının bir hissəsi Ermənistanın şərqinə köçürüləcək. Köçürülmə yoxdur və ola da bilməz. Çünki MDB ölkələrinin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı deyilən bir qurum var və Ermənistan və Rusiya həmin qurumun üzvləridir. Rusiyada Ermənistan arasında həm bu qurum çərçivəsində, həm də iki tərəfli qaydada bir sıra müqavilələr var. Daha dəqiq desəm 11 müqavilə var. Həmin 11 müqavilənin 6-sı bilavasitə hərbi texniki əməkdaşlığı, ikisi isə Ermənistan sərhədlərinin Rusiyanın Federal Təhlükəsizlik Xidməti tərəfindən, yəni sərhəd qoşunları tərəfindən qorunmasını nəzərdə tutur və ehtiva edir. 102-ci hərbi bazanın hər hansı bir hissəyə parçalanması və yaxud da onun tərkibindəki müəyyən hərbi qulluqçuları əlahiddə hərbi birlik formatında Ermənistanın hər hansı başqa bir yerinə köçürülməsi Ermənistan və Rusiya arasında 99-cu, 2004, 2016 və 2018-ci illərdə imzalanmış müqavilələrin mənşəyinin və məzmununun bir avasitə pozulması deməkdir. Bunun üçün Ermənistan və Rusiya arasında iki tərəfli yeni müqavilələr imzalanmalıdır.
Bagajı Karutunyan'ın bu beyanatı aslında provokatif ve təxribat karakterli beyanattır. Çünkü bu ilin yanvarının 25'inde Rusya Müdafiə Nazirliğinin yüksek rütbəli hərbiçilərindən ibarət nümayəndə heyəti, daha doğrusu 2 general ve 8 polkovnik Ermənistanda səfərdə olmuşdular. Yanvarın 30'una kadar onlar Ermənistan ordusunun modernizasiyası, yeniləşdirilməsi ve təkmilləşdirilməsi məsələlərini müzakirə edirlər. Daha doğrusu Rusya Ermənistana yeni kreditler əsasında yeni silahlar satmağı nəzərdə tutulur. Bagaşa Karutunyan da bundan vəcdə gələrək güya gümrü bazasının genişlənməsi, xüsusilə də onun hər hansı bir bölməsinin veya filialının Azərbaycanla sərhəddə yaradılmasını bəyan edib. İkinci məsələ isə ondan ibarətdir ki, noyabrın 9-undan 10-da keçən gecə imzalanmış üç tərəfli bəyanatın şərtlərinin kobud şəkildə pozulması olardı bu belə bir aksiya və nə Azərbaycan, nə də Rusiya buna razılaşmayacaq. Mən hələ Türkiyəni demirəm. Çünki gümrü bazasının bölünməsi əslində Ermənistanda iki bazadan olması deməkdir və bu da regional təhlükəsizliyə bilavasitə təhdid sayıla bilər. Yəni, bir region ölkələrinin heç biri buna razılıq verməyəcək. Elçin bəy, digər bir xəbərə istəyərdim sizin şərhinizi bilək. Azərbaycanla Türkmənistan arasında təxminən bir ay bundan əvvəl dövlət başçıları arasında razılaşmadan sonra müəyyən bir isti münasibətləri gördük, xüsusilə iqtisadi əlaqələrdə. Və bu münasibətlərin bərpa olunmasında Türkiyənin də xüsusi rol oldu. Və bugün Ankara'da həm Azərbaycan və Türkmənistan və Türkiyə Xarici İşlər Nazirlərinin bir görüşü olacaq. Gələcək əməkdaşlıq, regional münasibətlər, iqtisadi əlaqələr müzakirə olunacaq. Bu görüşdən sizin gözləntiniz nədən ibarətdir? Bu görüş Xəzəryanı bölgənin, xüsusilə Ön Asiyanın və Mərkəzi Asiyanın geosiyasi konturlarını dəyişə biləcək bir müzakirələr olacaq. Çünki Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov bu görüşlə bağlı hələlik bir rəsmi açıqlama verməsə də, aydınlıq bir görüşdə 3 əsas məsələ müzakirə olunacaq. Bunlardan biri Azərbaycanın indiyə qədər Kəpəz, Türkmənistanın Sərdar dediyi və Azərbaycanla Türkmənistan arasında münasibətlərin tam normallaşmasından sonra dostluq adlanan yatağın birgə istismarı. İkinci məsələ, Türkmənistanın rəsmi neytral statusunu bəyan etməsinə rəğmən hazırda regional hadisələrə bir qədər daha aktiv iştirakı. Üçüncü məsələ isə Türkmənistan-Azərbaycan-Türkiyə marşrutu üzrə Türkmənistanın karbohidrogen ehtiyatlarının Avropa bazarına çıxarılması məsələsidir. Yəni, bu dördüncü bir məsələ var ki, bu məsələ də kuluarlarda geniş müzakirə olunur. Həmən bu marşrutda Pakistanın və Çinin qatılma məsələsi də var. Əgər Pakistan və Çin də bu böyük marşrutda qoşularsa, onda biz regionda tamamilə yeni konfigurasiyanın yaranmağını görəcəyik. Türkmənistan təbii ehtiyatla həddindən artıq zəngin bir ölkədir. Həm təbii qazla, həm neftlə, həm də mineral ehtiyatlarla. Əsas bizi maraqlandıran indi həm dostluq yatağının istismarı, həm də Türkmənistan qazının dünya bazarlarına çıxarılması üçün Azərbaycanın tranzit xabı həm nəqliyyat mərhələsi eyni zamanda Türkiyənin təbii qaza olan ehtiyaclarının bir qisminin Türkmən qazı vasitəsilə ödənməsidir. Türkmənistan məhz Azərbaycanın vasitəsilə Avropa bazarına çıxmağı nəzərdə tutur. Və bu baxımdan regional oyuncular arasında əldə edilmiş ilkin razılaşmaya görə Rusiyanın narazılığını qabaqlamaq üçün dostluq yatağının bildiyiniz kimi istismarı və Lukoil şirkəti cəlb oldu. Və Rusiya əsas oyuncu kimi bu artıq bu marşrutda razılığını verib. Türkiyə gəldikdə isə Türkmənistan-Türkiyə əlaqələri həmişə normal olub və indiki səviyyədə isə məhz Azərbaycanın moderatorluğu ilə, Azərbaycanın aktorluğu ilə bu münasibətlər tamamilə yeni bir mərhələyə qədəm qoyub. Türkmənistanda iqtisadi vəziyyət çox ağırdır. Çünki Türkmənistana qonşu ölkələrin təzyiqləri böyükdür. Eyni zamanda Türkmənistan xalqı Azərbaycan xalqına həm etnik, həm mədəni, həm digər baxımdan həddindən artıq yaxın bir xalqdır. Və məhz bu baxımdan Türkmənistanın dövlət başçısı qərara gəlmişdi ki, Azərbaycan vasitəsilə dünya bazarlarına çıxmaq Türkmənistanın həm geosiyasi, həm iqtisadi, həm digər maraqlarına tam cavab verir. Bu baxımdan Azərbaycan regionda öz yerini daha da möhkəmlədi və regional gücə çevrilsə də regional gücdən daha böyük bir qüdrət sahibinə dönüb. Çünki Türkmən qazının Azərbaycan ərazisindən keçməsi, Türkiyənin təbii qazı olan ehtiyaclarının təxminən 12%-nin ödənməsi ilə bahəm, həmən qazın Azərbaycanın artıq işə saldığı marşrutlar vasitəsilə Avropa Birliyinin cənubuna və hətta orta mərkəzindəki ölkələrə daşınması deməkdir.
Son olarak onu demek istiyordum ki Türkmenistan harici siyasetinde, müdafiye siyasetinde neytral statüsünü beğenedi ve hiçbir hərbi bloka, hiçbir hərbi təşkilata koşuldu. Lakin bu, Azerbaycan hərbi sanayi kompleksinin Türkmenistan ordusuna ve Türkmenistan silahlı kuvvetlerine öz məhsullarımızı satmağını ehtiva edir. Yani biz bundan bir imtina edə bilməliyik, çünkü Türkmenistan çok büyük bir bazardır. Eyni zamanda Azerbaycan məhsulları, Türkiye məhsulları ve mallarının Türkmen bazarına ayağı açması için de bu marşrutların işe salınması bir təkən olmayacak. Elçin Bey, minnettarız size. Etraflı şekilde bu meseleni, her iki meseleni şerh ettiğiniz için ve aklımızda kalan suallara cevap verdiğiniz için teşekkürler. Demek ki, bugünkü görüş her üç taraf için çok maraqlı, önemli, vacib bir görüş olacak. Ona göre ki, iqtisadi vəziyyəti gerileyen Türkmenistan için Azerbaycan ve Türkiye'nin əlaqələri ve xüsusən Türkmen qazının məhz Azerbaycan xətti, boru kəmərləri vasitəsilə Avropa bazarlarına Türkiye üzerine keçirilməsi həm Türkiye için maraqlıdır, həm Avropa için maraqlıdır. Deməli, bugünkü görüşlərin nəticəsi olaraq düşmən qazı da artıq Avropa bazarlarına daxil ola biləcək. Bəli, verilişimizin artıq birinci hissəmizin sonuna az qalıb və kiçik bir xəbəri də istəyərdim ki, tamaşaçılarımızın diqqətinə çatdırım. Xüsusilə də sürücülər diqqətli olsunlar. Yol polisi sürücülərə və piyadalara müraciət edib. Bilirsiniz ki, artıq Milli Hidrometeorologiya Departamentindən məlumat verilib ki, bugün və sabah hava kəskin şəkildə dəyişəcək və qarlı və küləkli hava çovğuna səbəb olacaq, yollar buz bağlayacaq. Bunları nəzərə alaraq sürücülər yollarda yüksək sürətdən və sərt manevrlərdən çəkinməlidirlər. Eləcə də yola çıxmazdan əvvəl nəqliyyat vasitəsinin şüşə tilgəclərinin və şüşə yuvanların, ha belə xarici işıq cihazlarının işlək vəziyyətdə olmasına da nəzarət eləməlidirlər. Avtomobilin salonunun istilik və havalandırma sistemindən düzgün istifadə etməlidirlər. Yəqin ki, bu haqda daha ətraflı tamaşaçılarımız xəbərlər buraxılışında da məlumatlanacaqlar. Digər bir xəbərdə qısa olaraq bir daha qeyd eləmək istəyərdik. İncəsənət gimnaziyasında əyana tədris dayandırılıb və səbəb bir əzə və qeyd olunduğu kimi həmin təhsil müəssisəsində virusun daha çox yayılması ilə bağlıdır və artıq həmin gimnaziyada dərslər distant formada davam etdiriləcək və bir daha qeyd eləyək ki, bu ikinci tədris olacaqdır və bir müddət öncə 82 saylı tam orta məktəbdə də analoji hadisəni biz müşahidə elədik və dərsdə koronavirusun müəllim və şagirdlər arasında yayılması səbəbilə dayandırılmışdı. Belə, verilişimizin birinci hissəsində çatdıracaqlarımız bunlar idi. İkinci hissədə fərqli mövzuyla qarşınızda olacağıq. İndi isə AR24-də xəbər zamanıdır.